Videonun sponsoru OyunBazar. Steam ve PlayStation platformaları için oyun açarları ve hesabları satan online mağaza. Mağaza münasib qiymət ve çeşidliyle seçilir. PlayStation 4, 5, Steam ve diğer platformların oyunlarını sərfəli qiymətə təşkil edir. PlayStation hesabları ömürlük, Steam hesabları ise 12 ay garanti aldı. Yaxın zamanda mağazaya EA Play, PS Plus ve sair hesabların əlavə olunması gözlənilir. Gamerlərin əsl axtardığı bir oyun mağazasıdır. Səhifəni təqib eləməyi və yaxından izləməyi unutmayın. Yaxında giveaway'lar var. Strigenta Septum kanalına hoş gəlmisiniz. Mənim adım Magdı və bu xiyar qadın Strigenta Septum'dur. Öyrən Magindən öyrən bugün sabah kanal açarsan. Yox, açmayacağım qərətlərə. Açarsan. Açtıracağım brat, açtıracağım. Oy da çok zordu. Ben kaydıram brat, oynamıram. Yok, geldim ben. Köşek. Hop. Ay da düştüm yere. Yaxşı oldu sana, öl elə. Ben gözləyərdim. Ləzzət elədim ha. Ləzzət elədi sana. İndi gəl çat. Ayda. Çatdım. Ay binə. Ayda çox pis öldüm neysə. Ayda çox zordum. Heç zor deyil, heç zor deyil. Mən zordum. Çaşıram. Bölün, çok cool'du. Cool olmağına cool'du, ona söz yoktu. Neyse, koştum. Neye koştum, ben ölüm. Ne mi o? Ha, burada F var. Gel buraya görürüm. Ha, bu yine sürüşürük. Ben orada neyse koştum, bak burada görsen. Y'i bastım, koştum. Ama tutmadım, necə? Ha, söndürüm. Kimiz de inandı eləməli. Burası sen hansına, ben hansına. Sen o birisi tərəfdən. Ay, səhv elədim. Səhv. O birisindən necə minim? Burad, sən gel. Buradan da giriş. Gözlə. 3-2. Davay. Ya, yox. Mən çatmamışdım axı. Xiyar, revok işlət da. Yox, sən tez elədin. Səhv yeri getdin. Biləm. Ay, sən revok niyə işlətmirsən ki, mal? Bax bunu. Mən çox pis aldım. Yaxşı, qoy, mən gedim o tərəfə. Gözlə. Davay, 3-2. Vur. Qəşək. Çatdırdıq. Revok deyilən bir şey var bu oyunda. Dəşin işlətmirsən. Ne inirəm? Davay. Ne zor gəldi. Bəlin, çox cool'dur. Qəşək, belə deyim, saat çox epikdir. Deyən, hara gedir yala buradan? Çox epikdir. Bəlin. Deyən. Ay. Sən, are you mal? Pixar oldum lan, bak, Pixar oldum. Yani məni oyun sifti əvvəli attı, sonra təzdən keçmiş attı. Nə? Hop. Qəşək. Nə oldu hə? Oho! Uh. Sən binoklu. Möhtəşəm. Gəl Rose'u tapaq. Rose? Hə, biz tapalıq onu. Biləm, oyuncağa oxşuyuruq, amma biz onun valideynləriyik. Bilirəm kimsiniz. Sən tərcüm elə. Mənim listlərimdən heç də keçənməz, baxın. Yox, keçənməz yox, qaçmır. Yəni, hər şey görürəm. Baxaq, aha. Mənəm o? Ölü yoxşuyuram. Mən ölmüşəm. Yox, adi hala nə oldu, biraz. Nə baş verir, nə? O, yox. Bizə nə olub? Mən bilirəm ki, ancaq Rose orada otururdu. Kuklarla oynuyordu. Sonra siz ikiniz yarandınız. Canlandınız. Vəfşo. Başqa heç nə görmədin. O, bir şey var idi təbii ki. Qeyri-adi bir şey. Nə oldu? O, ağlayırdı qız. Bilirəm.
həmişə eləmirdi. Amma 100% əminəm ki, çünki o gözlərini görmüşəm. O ancaqların üstünə düşən göz yaşlarını görmüşəm. Hə, elə deyil. O, bir dəqiqə gözlə. Bir dəqiqə gözlə. Bilirəm nə olur. Bu bir... Kodi, məzələnsən. Cici danışma. Bax, xiyar. Binoklini danışırıq. Burada nə anımədik? Yaxşı da deyir, cadılara inanmırıq. Bənətər kuklayı dönüşünü xiyar. Ay mal, görürsən? 100% göz yaşlardı. 100% büyüdü. Qızımız büyülü, büyüləmə öyrənir. Cadı olacaq. O və bu əgər cadıdursa, onu necə qıra bilərik? Gələcəkdə 10 manata sevgili tapacaq qızlara. bu da deyən IT-şnikdə, deyəsən. IT-şnikdə? Hə, vəbşəm. Əgər büyü göz yaşıyla olubsa, deməli, büyünü dağıtmaq üçün, qırmaq üçün... Gülməlidir. Təbii ki, gülməlidir, amma... Göz yaşlarını qaytarmalıyıq. Yox, nə? Göz yaşları vasitəsilə geri qaytarmalıyıq. Yenə ağalmalıdır. Təzdən ağalmalıdır. Dəqiq. Amma sevgi göz yaşları olmalıdır, bunu demədi amma. Mən təxmin eləyirəm. Bəlkə də bilirsən harada tapmaq olar binokulör, binok, Mr. Binokul, Mrs. Binokul. O öz otağındadır. Öz otağındadır. Hə, tərcümə elədi, düzdür. Baxın, deyir. Davay, rutsunu bıraq, davay. Onun otağına burdan necə gedək? Deyir, asan, deyir, keriz, ağac. Ayda, bütün hər yeri aşıb getməli ilə məla. Biz ora heç satamayacaq, hoppana bilməyəcəyik. Bax, deyir mənə. Allah, biz ikimiz də hər şeyi səsləndirməyə qərar verdik, deyəsəm. Yox. Mən qızı səsləndirəm. Aha, gəlin bura. Göndər bizə o şeyi, bir ofqan, deyir. Kod edir. Sevinçin məsafə yoxdur. Onun hərəkətlərinə var kitabın. May. Görürüm. Ya, şeysən, bir ofqan sizsən. Ala, tut. Bir ofqan nədə Azərbaycanca? Kəndir. Kəndir. Kəndiri tutun. Kəndirə ne Spider-Man alacaq? Ayda, yox bir Spider-Man. Ayda, hə. Sən öl, ho-ho. Spider Dolls. Bu oyun bütün... Bu oyun bütün oyunların belə mexanikalarını götürüb prosta qarışqalara bax. Görürəm. Əzmək olur qarışqanı. Sən ola qarışqa qarışma əzmək olur. Sio, brad, mən buradayım bütün günü. Buna bax. Sən qarışqalardan qorxmurdun. Mən qarışqa... Git sən əsən, qarışqalardan niyə qorxum? Mən araxnofobiyam var. Yox, mən bütün həşəratlardan qorx... Yox, bütün həşəratlardan qorxmuram. Amma arafnofobiyam var. Arafnofobiyam var. Bir də ki, həşəratlara... İnsektofobiya sözü yoxdur, amma nəyisi. Ayşi, gəl oyna. Oynuram da, brat, oynuram. Sən hara getdin ki, prosta? Mən qabaqdayım. Sən də elə dedin ki, həşərat şey, qarışqalardan qorxmurdun. Xiyar sən əsən, qarışqalardan niyə qorxum? Di get. Oo. Yox! Tərcümə elə də xiyar adamı. Oyda. Bax. Gəl burası. Burada samolyot var, onu niyə uçurtmusan bəs? Buna bax. Uçurtdu. Uçurtdum. Halı olsun. Mənə maraqlıdır, o samolyotu uçurtmaq mənə nə verir? Öldüm. Tərcümə elə də adamını. Nə deyir ki? Mənasız mənasız boş-boş danışın. O, qəribədir, amma faydalıdır. Göbələləri nəzərdə tutur. Bunu... Qəşək. Ayda yox. Burada arada samolyotlar olur ha onlara. Bax, buna bax, gəl uçurt samolyotu. Bura. Gəl bura samolyotu uçurt. Ayda, yaxşı, gəl. Birində sən uçurt. Ala,
Pəncərəyə tərəf görürsü da bizəm. Hə, neyim indi bunun? Nə bilim? O, buna bak, evə girdi. Ha, yox, girmədi. Gəl bura. Gəl bura, bunu dart. Arxaya. Qəşək. Bu kimin qapısıdır ola? Kimin evinə gəldik? Oo, bax, qapı var. Xoşum gəlmədi bu nəsə. Roza getməliyik. Amma görsən nə qədər məsafı var da. Amma dayanmaq olmaz. Kimsə var içərdə və bizə kömək edə bilər. Məncə kömək eləməyəcək, nə burad. Gözdür, gözdür, gözdür. Niyə girsin, hə? Heç bilmirik nə var orada. Yaxşı da, deyə ola bilər ki, evə qısa yoldur. Bəlkə deyil. Kim göndərib sizi? Biz evə çatmağa çalışırıq. Evə? Nə işiniz var orada? Vaxtımız yoxdur bunsan. Qısa yoldur, yaxsa yox. Allah. Mey, hamısı sənin günahındır. Vəsə, boşanırıq. Sənə demişdim pis fikirdir. Kömək eləyək. Hə, kömək eləyək. Çox ağırdı. Çox ağırdı. Mən tərcümə eləm, girişmə. Azından görürük içində. Sən soxmuşdun içində. Oho. Ata. Sən neçdir qız? Ata, sənə bir şey deməliyəm, vacibdir. Ata özünü öldürəyək, bilə qızın səsi belə olsa. Doktor Hakim adlı adamın kitabını eşitmişsən? O deyir ki, birbirinizi bağışlamaq çox önəmli şeydir. Və yenidən dost ola bilərsiniz. Az yeri çıx gəl. İstəsən kitabı sənə verə bilərəm, ox. Az get dərsin, oxu. Yaxşı. Başın qalışıqdır. Bağışla. Köpək qızı. Yazıq qızə, pis oldu mə. Hoppa. Bunları da əsir alıblar. Kodu yaxşı sağ. Yaxşıyam deyir, amma bundan da yaxşı olurdu. Oho. İnsanlar sənlikdi. Arılar əşirsiz. Özünü dəlliyə qoymayın. Onlar sizi bura göndər bizi öldürməyə. Yo, biz heç bir eşşək arılarla işləmirik. Aa, şey, switch-i deyir, çevir. Aa, uzaq, uzaq ol. Sən nəyə bax. Valla, dünyanın ən pis işgəncəsi olar, ey bu. Boss, elə də görünmür ki, onlar arılarla işləyir. Və onlar niyə ölmür? Ola bilər, süper gücləri var. Bəlkə onlar kömək eləyə bilər bizə. Gənc ayraq, tapaq, müəyyən xəbər, müəyyən elək. O, yaxşısan? Yaxşıyam, yaxşıyam sən. Bu iyrəncliydi. Bu dəhşətliydi. Dəhşət. Mr. Böyüsü. Belka. İki belka. Ha, evə getmək istəyirsiniz. Hə. Hə. Biz sizi ora apara bilərik. Ə, bu çox qəşək olardı. Amma bir şərtlə. Nə deyirsən, nə nəzərdə tutsan? Arxamıza gəlin. Davala, arılara qarşı seydalaşır. Sincaplar arılara qarşı. Dələlər. Buna da dələd Azərbaycanca. Ha. Oo. Hordur nədir yadımdan çıxıb. Nəsə deyə, böyük, çox Baraxoş. Böyük talpa. Ha, paraxolçudur. Bax, pultumuz. Onlar uğradılar onu. Onlara var bizim ailə şəkillərimiz. Neynilər deyə, bilmirəm. Stahiş edirlər, ona bax, şamzad qoyurlar. O, mənim malt paltarım. Elə bildim, bitirmişəm. Paraşüt deyəndə bu nəzərdə tutsan, he? Uyda montaj eləyiblər, ya buna bax. Bekar dələlər. Bekar dələlər. Arılar bizim ağazı şey eləyiblər, işğal eləyiblər. Siz ikisiniz onları öldürməz. Nə?
biz o şeylerin dalaşanmarıq. Dəlisən? Yox. Yox, deyin, rahat olmayan. Onlardan ikisini sağ qaldınız. Böyük bir şey olsa, deyir, tapı olsa öldürərlər bizi. Ayı deyir, bunu kəşf elədi. Uydan az orada. Portal 2. Portal 2. Yanda. Buna bak, əməlli başlı şey eləyirlər. Ya, silahlar düzeltirlər. Buna bak. Ohoho. Uff. Team job. Abla tərcümə. V общем, deyir, gizli agent göndərmişik, hansı ki kraliçanı əvəz eləyəcək. Və onların tərəfini dəyişəcək. Nəysə, arılara qarşı nəsə plan qururlar. Arıları öldürün. Həmən o arı agenti aparın, sağ-salamat ora çatdırın, sizi çatdıracaq evə. Daha sivil yolu yoxdur, bəs getdik. Tökülü belə, sivil yolu. Aha. Oh. Öldürmək istəmirəm axı eşək arılarını. Deyir, öldürmək nə ehtiyac qalmazdı, əgər yuvasını vaxtında dağıtsaydın. Yanında da mən sadə dəfələrlə istəmişdim səndən ki, onu məhv elə. Yaxşı, yaxşı, yaxşı. Fikir ver, həyat. Biz burada olmazdıq, əgər siz belkaların dələləri qapısını döyməsəydin. İnanırsan buna, mən bu dələlərə inanmıram. Dumanıma qoyublar. Dəqiq. Heç olmasa mənim tumanım orijinaldır və... Böyük bir mexanizmin parçasıdır. Nəysə, tema nədir? Bunların həyatda qarşılaşdığı bütün problemləri indi özləri yaşayırlar. Öz bədənimə qayıtmaq çox tez istəyirəm ki, tez ayrılaq. Digit. Məy, indi nə? Məncə, arıları öldürmək vaxtıdır. Tək, silahımız var, narahat olma. Ya, bu nədir, deyir? Gördüğündə necə güclü bir şeydir, deyir. Hmm. Elə drill baz eləyək. Drill baz nədir, alan? Aha, sağ düyməyini eyim. Spişka atıram, Mən də smalı atıram. Smala, hə, ağacın şeyi. Smaladır, nədə? Hə, ağacın şeyi, ay sal. Mən neynəməliyəm? Bir dəqiqə. Mən neynəməliyəm? Burad, deyim də sənə, fırra bax. Mən keçdim evcə. Bax, bax, yuxarı bax, yuxarı bax. Yox. Yox, yuxarı bax. Hə, bunu ağırlaşdırıram. Qapı açılır, dava get. Bir də zırdı. Qaşay, birləşdik. Bir dənə bir yerə at. Partlat, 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 partlat. Ooo, nə qaşı şeydir. Bunu da partlat, bunu da partlat. Yo, əmr verir biz orada şey. Arı. Arı nədir? Dələ. Partlat, partlat. Niyə? Murda. Partlat, bunu da partlat, yürü partlayıb. Ha, partlayıb. Bunu məsələ, bunu, bunu, bunu. Ha, bu da. Sən öl, partlayıramsın. Bəs məni, məni də partlat. Gözə görüm. Öləcəm. Hə, ölürəm. Nə gözləyirdin? Bu nişangah qoyublar, bax. Aa, buna bax. Haptı nə? Yuxardakını vur. Yuxarda. Bunu vəbşə nə eləyirik ki? Bunu da bu məşqdür. Bunu bir yeriyən tərpənən də partlat. Bu məşqdündür prosta. Gəl onda. Çək, getdik, gəl. Əsas hədəf o deyil, əsas hədəf qabaqdadır. Vur. Getdik. Qaşaq daha öz aramızı. O mənim işimdir, eləmə. Oydu, gəldilər. Gəl. Ooo, brat. Mən siz getdim, brat. Brat. Gəl. Brat, yox, arvadına brat demə, xiyar. Bağışda, əzizim. Yuxardakını ağırlaşdır.
Qəşəng. Biraz da, biraz da, biraz da. Onu partlatmamalıydım məncə. Bilirəm, yoxladım prosta. O birisi tərəfdə ağırlaşdır. Çox yavaş atır gözə. Özünə gəlsin. Diyanı niyə işləmədi ki bu? Çünki hər tərəfə eləmək lazımdır. Dəqiq. Axı şey olmur. Gəlir də düşür aşağı neysin? Buradakı vaxtı. Düşmür. Düşür. Düşmür. Düşmür. Partladım da. Maraqlı. Nəysə buraxdıq bəlkə. Ha, bir dəqiqə. Aaa. Biz konkret loxuq. Bu nədir bu arada? Gözlə. Oh, göbələk. Ya göbələk üstünə tullanırsan, uçursan. Uçmursan, rezindir. İlişdim. Diyan, burdan sonra nə? Gəl. Gəl indi bu tərəfə ağırlaşdır, gəl. Başa düşdüm. Bu tərəfə ağırlaşdır, tullan o tərəfə. Bunu patlar. Qəşək. Team job, man, team job. Yıxıldım. O deyən kimi. Ayda, keş öləydim. Ayda. Septim. Buranı partlat da. İndi yox da mal. İndi. Öptüm. Yox. Bunu vur mal, bunu vur, bunu vur. Bəsə vurmaq istəmir. Burda bunu. Gəl, yaxşı gəl. Gəl. Çox məzələnməyə şərait yoxdur. Gəl bunu ağırlaşdır. Qəşək. Buradan bura. Yəni biz arılarla... Diyan, diyan, diyan. Partlat bunu. Onu partlatmaq üçün birinci bunu partlatmaq lazımdır sonra. Qəşək. Oh, son anda vurdum, fikir ver. Sayəndə mən keçdim. Uyda, bura hara dala? Ağacın çidir buralar. Bunun nə qarib burada. Ağıraşdır. Bilirəm, bırak, bilirəm. Qəşək. Bağışla, əzizim, bilirəm, əzizim. Partlat, qaldırıq, qalx yuxara. Aha, nəyiz. Digit. Digit, bala. Ağıraşdır yenə. Yenə yağıraşdır. Yenə yağıraşdır. Yenə yağıraşdır, ay sağ ol. Yenə bu. Qəşək. Deyən, bizim kəndirlərimiz var ayda axı, o yoxdur da. Var idi. Əlimizdə yoxdur, gör. Spider-Man oldum. Yox, hələ də əlimizdədir. Nətər, hanı? Aa, prosto indi tullanamırıq ondan. Şərait yoxdur. Deyən. Bax, ona bax. Bu nə? Nə, nə varmalıyıq? Bu nə? Tullanırsan. Və ölürsən. Elə yox, gözü görürüm. Bunu vurmalısın, bax ona, ay sal. Onu vuranda da heç nə olmur. Bir dəqiqə. Bir də vur, bir də yoxla. Ağacı sağ, aşağı ağırlaşdır bu bacoku. Aaa, vot, vot, bunu ağırlaşdırmalıyam, bunu. Və Spider-Man. Bacoku da ağırlaşdır. Bax, Spider-Man. Bildim, Spider-Man, bacoku ağırlaşdırmasam. Gözlə. Gör, ağırlaşır bacok. O yox, o yox, o yox, buradakı. Bu, bunu yoxlamışam, alınmır. Dəqiq. Onda əllə getmiş eləməliyik. Aha, qəşək. Buradan hara? Nəsini tutdu, brat? Brat, məncə o şey vurmalısan yenə də. Nişanlı. Seman tutdum, hə. Gözlə, sən sallaş üstündə. Sən sallaş üstündə get. Özünü sallaş, hə. Hoppan qabağa. Aaaa. Buradan sağ kömək eləməliyəm. Gəl, burada yenə nəsə olmalıdır tutmağa. Heç nə yoxdur. Yapış da yapış. Taxtanın ucun üstünə yapış.
Aha, ay, sağ ol. Tez ol. Gözdə də. Baga düşdüm. Baga düşdüm, nice. Bekle, bekle də, bekle. Davay, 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 fırra, fırra, fırra. Fırra, fırra, öləcəm. Yaxşı da, yaxşı, yaxşı. İndi gedə şeyin üstünə çıx, tullan, kontrolla vur. Kontrolla. Qəşək. Ay ki, gəl bunun içindən. Day lazım deyə də işin qutardı, gəl. Oho, bu nə dala? Buna bax. Sincabların gizli laboratuvarıdır, nədir o? Gəl bunu, gəl bunu, gəl bunu, gəl bunu, gəl bunu. Teman tutduz. Teman tutdun. Yox. Deyir ki, bu sincaplar mənim düşündüyümdən daha bacarıqlıdır. Doldur da, ağırlaşdır. Ağırlaşdır, bu dəfə mən getməliyəm. Ə, onu yox, onu yox, ə, onu yox. Ə, onu yox, ay, sağ ol, ay, yaşa. Bax, üzə indi, indi ağırlaşdırmalısan, bax. Yox! Səhv tərəf elədin. Davay. İndi o birisi tərəf, o bilim, bilim. Ay, maladez. Ay, maladez, kako xaroşi malçik. Qəşək. Deyir ki, sincaplar gör nələr eləyib, bu Tesla katuşkalarına zada bax, bütün bunlara bax, hamısını sincaplar cərdib də. Deyir, düşündüyümdən daha da bacarıqlıydı. O da deyir ki, sincab orada danışırdı ki, sincab orada danışır ki, deyir, bu köhnə eksperimentlərimizi də boş ver onu. Vur. Aha, at görüm buranı. Getdik. Hop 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 əsgər. Hoppa. He. Yox, yandım ha. Səni yandırdım. Bir də gəl. Nə vardı, namıq? Zordu. Oy da. Zır. Bu nə dala? İşkəncə. Oğraşa bax, arvadına verdi işkəncəyə bax. Sonuncu vur görüm. Onu yoxladım da qoyun. Bilmirəm. İşkəncə verir. Bəsdi. Bax buna görə boşandın sən oğraşla. Bax yolda yoldaşımın bəxti gətirməyə falan. Axırda. Qozu vur. Qozu sən qozu danışdın. Nə niyə? Çıxar mən oradan. Yaxşı. Gəl az. Tupoy qızı, tupoy. Ona bax, Tema, bu nədir indi bu? Biz burdan ara getməliyik. Nə mə? Nə deyir, nə dedisin cavab? Tutmadım. Öldür, tutmadım. Bir dənə bunun şişəsinə vur, bir dənə bunun şişəsinə vur. Şişəsi var ha bunun. Şişənin içindən keçir. What the? Bəs ona nə qarmaq lazımdır? Bilmirəm. Öldür bilmirəm. Aa, burada yazılıb da. Ay, yox, yox, sincaplarım. Gəl, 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 gəl buradan, gəl, gəl, orada yox, gəl bura, gəl, gəl, gəl. O elə-belə mırta əlavə şeydi. Sincapların necə ağıllı olduğunu göstərmək üçün.